Hər vaxtınız xeyir əziz tamaşaçılar. Misli Premier Liqasının 31-ci turunun həyecanı davam edir və bu oyun gününün ilk qarşılaşması Toronto Kervan Yevlax maçı bir qədər sonra start götürəcək və Sibi Sportun canlı efirində yayımlanacaq. Tovuz şəhər stadionundan ilk görüntüləri izləyirsiniz. Artıq Premier Liqamızda 2025-2026-cı illər mövsümündə son turlar, həlledici oyunlar geçirilir. Bəzi suallara artıq aydınlıq gəlib, çempionun adına aydınlıq gəlib, amma bəzi suallar hələ ki açıq olaraq qalır və onlardan bəziləri bugün həll oluna bilər. İşarə verildi, oyun başladı. Toronto Kervan Yevlax 31-ci tur Misli Premier Liqasının 2025-26-cı illər mövsümündə. Çox güman ki, Vüsal Məsəmun birbaşa topu qapıya göndərməyə çalışacaq. Zərbə qapıya! Top tünün üstündən keçir. İlk təhlükəli zərbə Kervan Yevlax futbolçularından. Elton. Elton, Rəhim Sadıq valdatdı. Elton ötürməsi, əllə oyuna işarə edir. Elton Turabov, Hakim Fütusur. Toronto'nun cərimə meydançasında topun ələ dəydiyi epizodun təkrarını görürük. Şüpər Əhmədov Fütususlu və var hakimlərdə epizodu izlədikdən sonra hər hansı bir qayda pozuntusu qeydə almadılar. Olaval Doyeni topu ondan aldı. Vadim Abdullayev'dən müdafiənin arxasına ötürməyə uğur Cahangirov və Oleg Baklov. Cərimə meydançasından da kənara çıxdı. Jo Batista. Jo sıyrılır rəqibinə. Qayda pozuntusu da yoxdur. Jo cərimə meydançasında da artıq gözlü komanda yoldaşlarına özü zərbə indirir yekunda və top qapıdan aralı geçir. Ayxan Hüseynovu gözlədi Jo. Ötürmə cərimə meydançasına, başla zərbə qaydan top və qayda pozuntusu var idi. Burada qapıcı Pedro Mateus'a qarşı kobudluğu qeydə aldı Əkbər Əhmədov. Vəziyyəti nəzarət edir. Jorge Silva bir toxunuş, amma çox klas toxunuş və yenidən Serrano topladı. Yerlə ötürmə qapı qarşısına. Topu uzaqlaşdırmaq mümkün olmadı. Ayxan Hüseynov. Hücum davam edir. Xəyal Nəcəfov. Bir gəlir sola qapıya zərbə endir ki Silva'dan. Rikaşet və topu tutur Pedro Mateus. 24-cü dəqiqə Jorge Silva yenidən topun arxasında. Onun ötürməsi qapı qarşısına və müdafiəçilər bu dəfədə sayıq davranırlar. Qaydan top. Enrique Silva yenidən cərimə meydançası topu qaytarır. Pedro Mateus. İki futbolçu toqquşur və yenidən Mateus'a qarşı qayda pozuntusu var idi. Hakim Fiti səslənmişdi artıq. Fitdən sonra zərbə indirdi Toronto futbolçusu. Toronto'nun hücumu Enrique Silva. Silva'dan qapı qarşısına ötürmə. Əllə oyuna işarə edir Toronto futbolçuları. Lakin hakim günc nöqtəsində göstərir Elton Turabov. Daha bir cəhət Rəhim Sadıqov və Pedro Mateus. Rəhim çox gözəl zərbə indirdi. Xəyal Nəcəfov. Xəyal uzaqdan zərbə qapıya doğru və top türün üstündən keçir. Cərimə meydançasına yaxınlaşmaq mümkün olmur və Xəyal Nəcəfov bunu görüb uzaqdan zərbəni sınadı və heç də pis alınmamışdı zərbəsi. Top çox az fərqli qapıdan aralı keçdi və sola ötürmə verdi Enrique Silva. Enrique'dən cərimə meydançasına ötürmə. Jon'un zərbəsi alınmadı. Qaydan top Xəyal Nəcəfov və Pedro Mateus. Top qapıya daxil olur. Gol! Toronto'muz öz istəyinə çatdı. İlk hissə olmuş dəqiqələrdə. Jo Batista golunu vurur. Həmin o qarşılıqdan fayda çıxara bildi bu dəfə. Toronto futbolçuları. Ayxan Hüseynov'du golun müəllifi. O qədər qarşılığı yaranmışdı ki, son toxunuşun da kimin etdiyi tam aydın değildi, amma oyuncunun reaksiyasından bəlli olur ki, məhz Ayxan Hüseynov bu golu vurub. Gəlin baxaq təkrara. Əla ötürmə Enrique Silva'dan ayağının çölü ilə ötürmə etdi, fırlatdı topu. Trivela tərzində Jo Batista istiqamətdə onun zərbəsi alınmadı. Xəyal Nəcəfov zərbə indirdi. Rikaşetdən sonra topu Rəhim Sadıq önünə düşdü. O qabaqladı Pedro Mateus'u son anda. Topu onun başı üzərindən qapıya yönəltdi və son anda topa toxunan Ayxan Hüseynov oldu. Boş qapını dəqiq nişan aldı, amma vəziyyət belə idi ki, burada Ayxan toxunmasaydı, Jo toxunacaqdı. O da topa çatmasaydı, top onsuz da qapıya daxil olacaqdı çox güman ki. Və qol qeydə alındı. Var otağında da incələnəndən sonra qərar qüvvədə qalır. Toronto 1, Kervan Yevlax 0.
4 dəqiqə üzərində daha 4 dəqiqə gəldi və Əkbər Əhmədov komandaları fasiləyə göndərir bu işarə ilə. Turan Tovuz Kərman Yevlax oyununda ilk 45 dəqiqədən sonra hesab 1-0 meydan sahiblərinin xeyrinədir. Və ikinci həlledici 45 dəqiqə boyunda başladı. Gəlin bir daha heyətlərə nəzər salaq. Şakil Snow artıq oyundan çıxmışdı, out gözləyirdi və yenilgisi bundan istifadə etdi. Ötürməyə başladı zərbə və Thomas fərqi qapıdan aralı keçir. İkinci gol vurmağa çox yaxın oldu. Turan Tovuz futbolçuları bu gol vurulsaydı tam olaraq Şakil Snow'un məsuliyyəti olacaqdı. Ayxan Hüseynov çəkdi sağ ayağına. Ara ötürməsi Rəhm Sadıqova dəqiqə almadı. Yenidən Ayxan bu dəfə zərbə qapı yeri kaşıt və top qapıdan aralı keçir. Küncdən zərbə olacaq. İndi isə işarə verildi. Ötürməyə qapı qarşısına bir toxunuş və top qapının üstündən keçir. Uzun müddətdir ki top elə orada var gəl edir və indi cərimə meydançasına ötürmə etmə imkanı var. Thompson Qavi yeri yıxılıb, hakim davam deyir, oyun da davam edir və yalnız indi təhlükəni sovuşturdu Turan Tovuz futbolçuları. Jorge Silva gördü topun gerisində, sağ əlini havaya qaldırdı, ötürməsini verdi, başla zərbə, Jo sürüşərək zərbə indirdi, əlbəttə ki istədiyi vuruşu yerini itirə bilmədi. Və bu da hakim Əkbər Əhmədov Nafti Turan Tovuz 1-0 hesabı ilə qələbə qazanır və Avrokuboklara vəsiqəni təmin edir. Turan Tovuz klubunun tarixində yeni səhifə açılır əziz tamaşaçılar. Tovuz təmsilçisi növbəti mövsüm 2026-2027-ci illər mövsümündə Avrokuboklarda ölkəmizi təmsil edən komandalardan biri olacaq.